Prezident İlham Əliyev Türkiyənin Milli Təhsil Naziri Ziya Selçuku qəbul edib. Hoş gəlmisiniz. Şadam sizi görməyimə. Əminəm ki, səfəriniz çox uğurlu olacaq. Və təhsil sahəsində bütün başqa sahələrdə olduğu kimi əlaqələrimiz daha da sürətli inkişaf edəcək. Bildiyiniz kimi Türkiyə ilə Azərbaycan arasındakı əlaqələr ən yüksək səviyyədədir. Və elə sahə yoxdur ki, o sahədə biz əməkdaşlıq etməyək. Bütün sahələrdə qarşılıqlı hörmət və qarşılıqlı maraqlar əsasında iki qardaş ölkə kimi biz əməkdaşlıq edirik və təhsil sahəsi də əməkdaşlığımızın önəmli bir hissəsidir. Çünki gənc nəslin yetişdirilməsi üçün və gənc nəslin bir-birinə bağlı olması üçün əlbəttə ki, bu sahədə çox önəmli addımlar atılmalıdır və əslində atılır. Sizin bu dəfəki səfəriniz çərçivəsində əminəm ki, bir çox önəmli məsələlər müzakirə ediləcək və gələcək iş birliyimiz haqqında konkret planlar tərtib ediləcəkdir. Bizim ölkəmizdə indi yeni dövr başlamışdır. İkinci Qarabağ müharibəsindən sonra bərpa, imar və yenidən qurma dövrü başlamışdır. Mən sizə azad edilmiş torpaqlarda Ermənistan tərəfindən törədilmiş dağıntılara həsr edilmiş kitabı da təqdim edəcəm. Görəcəksiniz ki, nə qədər böyük dağıntılara bizim torpaqlarımız məruz qalıb və indi şəhərlərin baş planı hazırlanır və bu baş planların tərkib hissəsi məktəblərin tikintisi nəzərdə tutulur. Və Şuşa şəhərində ermənilər tərəfindən dağıdılmış məktəbin təməli bu ay qoyulmuşdur. Və əziz qardaşım, hörmətli Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın səfəri çərçivəsində Türkiyə tərəfindən təklif edilmiş bir hədiyyə kimi məktəbin də təməl qoyma mərasimi proqramda öz əksini tapıbdır. Biz hal-hazırda bu sahə ilə bağlı çox ciddi islahatlar aparırıq, reformalar aparırıq. Türkiyənin təcrübəsi bizim üçün çox önəmlidir. Həm təhsilin keyfiyyətinin qaldırılması, eyni zamanda Türkiyə və Azərbaycan gənclərinin bir-birinə daha sıx bağlı olması ilə əlaqədar əlavə təkliflər də müzakirə edilməlidir. Çünki biz elə bir güclü müttəfiqlik yaratmışıq ki, gələcək nəsillər bu müttəfiqliyə, bu qardaşlığa uyğun öz addımlarını atmalıdırlar və indidən bir-birinə sıx bağlı olmalıdırlar. Bu məqsədlə hesab edirəm ki, müxtəlif tədbirlər keçirilməlidir. Gənclər forumları, birgə təhsil proqramları və digər. Əminəm ki, səfər çərçivəsində bu məsələləri siz geniş öz həmkarınızla müzakirə edəcəksiniz. Bir daha xoş gəlmişsiniz. Efendim, Sayın Cumhurbaşkanı, çok teşekkür ediyoruz bizi kabul ettiğiniz için, vakit ayırdığınız için. Sayın Cumhurbaşkanımızın, Türk halkının selamlarıyla buraya geldik ve büyük bir sevinçle geldik. Karabağ Zaferi'nin, tarihe yazılan bu Karabağ Zaferi'nin kalbimizde sevinciyle buradayız ve 1000 sene sonra sizin adınız tarihte çocuklar tarafından terennüm edilecek ve çocuklar sizin adınızı, halkın, şehit olan askerlerimizin adını ezberlerinde söyleyecekler inşallah. Bu sokaktaki tüm Türk vatandaşlarının son zamanlarda yaşadığı en büyük sevinç ve biz çok mutluyuz. Bundan dolayı da bizim aramızda tahsil programlarıyla ilgili, eğitimin gelişmesiyle ilgili, geleceğe dönük yapılacak çalışmalarla ilgili hiçbir problem olamaz. Biz hepsini hallederiz. Ben bunların teknik detaylarıyla sizi meşgul etmek istemiyorum. Mevkidaşım, arkadaşımla beraber biz ne gerekiyorsa ziyadesiyle yaparız.
hiç endişeniz olmasın, sizin emirleriniz bizim için yeterlidir. Ve bu çerçevede de mesleki eğitimle ilgili yaptığımız protokol, anlaşma şu anda hayata geçiyor. Bugün de onun temaslarını inşallah sürdüreceğiz. Ve bizim ilişkimiz, bizim münasebetimiz resmi münasebetin ötesinde de devam ediyor. Süreçlerin, işlerin, işlemlerin hızlanması için ne gerekirse birlikte yapıyoruz. Diğer meseleler, onlar halledilir. Özellikle FETÖ meselesinde sizin gösterdiğiniz dirayet, sizin verdiğiniz destek bizim açımızdan çok çok mühimdi. O da bize büyük bir mutluluk veriyor, sevinç veriyor. Bundan dolayı da mesuduz. Ötesinde yapılacak olan bütün iş ve işlemleri biz yoluna sokarız, hallederiz beraberce arkadaşlarımızla. Sonra da size arz ederiz efendim. Hiç merak etmeyiniz. Ne gerekirse biz bu işlerin başındayız, peşindeyiz efendim. Ben hürmet ediyorum, tekrar şükranlarımı sunuyorum kabul ettiğiniz için. Sağ olun. Sağ olun. Meslek eğitimi yani peşe tahsiliyle bağlı. Ben çok şadarım ki işler devam edir. Buna çok büyük ihtiyaç var. Hususuyla Azerbaycan, ben dediğim gibi bugün büyük kuruculuk işlerinin astanasındadır. Ve hem azad edilmiş torpaqlarda, hem bütün ülke üzere yeni eğitimli kadraların hazırlanması çok büyük önem taşır. Ona göre azad edilmiş torpaqlarda peşe mektepleri, yani meslek eğitimi okulları yaratılmalıdır. İhtisaslar üzere bu bölgelerin potansiyeline uygun olarak ve elbette ki biz Türkiye tarafının desteğine ümidliyik. İkinci Qarabağ müharibəsi ile bağlı mən artık gösteriş verdiyim ki bizim təhsil programlarımızda məktəblərdə keçən və ali məktəblərdə, universitetlərdə keçən tarix dərsliklərinə İkinci Qarabağ müharibəsi mövzusu mütləq salınsın və indi bizim müvafiq qurumlar, o cümlədən Təhsil Nazirliyi bu məsələ üzərində çalışır ki, bu bizim şanlı tariximiz dəqiqliklə öyrənilsin. Çünki uluslararası basında, beynəlxalq mətbuatda bugünə qədər İkinci Qarabağ müharibəsi ilə bağlı yanlış və təhrif edilmiş məlumat dərc edilir. Ona görə real həqiqətləri, həqiqətə əsaslanmış bu tarixi biz həm öz vətəndaşlarımıza, həm dünyaya çatdırmalıyıq. Və ümid edirəm ki, Türkiyə tarix dərsliklərində də bu məsələ öz əksini tapacaq. Xüsusilə nəzərə alsaq ki, Türkiyə müharibənin ilk saatlarından Azərbaycana çox böyük siyasi və mənəvi dəstək göstərmişdir. Əziz qardaşım, Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan ilk dəqiqələrdən, ilk saatlardan bəyanatlarla çıxış etmiş və demişdir ki, Türkiyə Azərbaycanın yanındadır. Və bunun çox böyük mənəvi və siyasi əhəmiyyəti olmuşdur və 44 gün ərzində Azərbaycan ədaləti bərpa etdi, öz ərazi bütövlüyünü bərpa etdi, 30 illik işğala son qoydu. Ona görə bizim gənc nəslimiz əlbəttə ki, tarixi olduğu kimi bilməlidir. Mən oxuduğum dövrdə biz təhrif edilmiş tarixi oxuyurduq və Azərbaycan xalqının qanını axıdan, Daşnak Bolşevik bandalarının, çetelerinin rehberleri kahraman kimi təqdim edilirdi. Mən məktəbdə oxuyarkən və ali məktəbdə oxuyarkən bu kitablar, bu saxta tarix kitablar əsasında oxumuşam. Sonradan biz müstəqiliyə qovuşandan sonra biz real tarixi bildik. Kahramanlar düşman kimi göstərilirdi, düşmanlar kahraman kimi. Ona görə biz Sovetlər Birliyində yaşamış insanlar, Sovetlər Birliyi dağlandı, mənim 30 yaşım var idi. Mən bütün təhsilimi bitirmişdim. Ondan sonra öyrəndim ki, nə qədər ziyanlı və saxta tarix bizə təqdim edilir.
Onu indiki şəraitdə biz həm qədim tariximizi, eyni zamanda müasir tariximizi olduğu kimi təqdim etməliyik və bu sahədə bərabər çalışacağız. İnşallah.